Kazakhda qol güreşi üzrə çempionat keçilib. Rayon Milli Olimpiya Kompleksində 12 noyabr Konstitusiya günü həsr edilən qol güreşi üzrə rayon birinciliyində 5 rayon və şəhərdən 15 çəki növ üzrə 110 idmançı iştirak edib. Təşkilatçı, əməkdar məşqçi və Qazaq qol güreşi məktəbinin rəhbəri Azər Əliyev yarışın keçirilməsinə əsas məqsədin yeniyetmə və gənclərin sağlam böyüməsinə xidmət etmək, onların asta vaxtlarını səmərəli keçməsini təşkil etmək, həmçinin qarşıdan gələn Respublika çempionatına hazırlıq olduğunu bildirib. Bugünkü yarışımız 12 noyabr Konstitusiya gününə həsr olunmuşdur. Məqsədimiz gənclər arasında Konstitusiya gününü təbliğ etmək, Konstitusiyamızı öyrənmək və eyni zamanda güclü idmançılarımızın seçilib qarşıdan gələn Azərbaycan Kuboku və Respublika çempionatlarına hazırlamaqdır. Məqsədlərimiz gənclərin idmana və asudə vaxtlarının düzgün təşkil olunması, onların bədən tərbiyəsini və idmanı sevdirməkdir. Bu günləri bildiyimiz kimi dövlətimizin və cənab prezidentin idman siyasətinə və gənclər siyasətinə böyük önəm verir. Bizlər də öz növbəmizdə çalışırıq ki, idmanı rayonlarda və regionlarda çox yüksək səviyyədə inkişaf elətdirək. Sonra qaliblər fəxri fərman və medallarla mükafatlandırılıblar. Cəbri Məmmədov, Kamran Əskibaralı, Rüfət Tağıyev, Səs TV, Qazax.